Nümayişi Azercell təqdim edir. Hərbçilər arasında 1-ci Dünya Kuboku turnirində Azərbaycan yığması 2-ci oyununu keçirib. Kanada komandası ilə qarşılaşan yığmamız Elvin Məmmədov və Şəhriyar Əliyevin vurduğu qollar sayəsində 2-0 hesabı ilə qələbə qazanıb. Cavit Senav gəlmə edəcəsində axı olur. Cavit Senav qapı qarşısında ötürmə. Kanadalara qapısı topu tutur. Bu uçu 14 Bəxtiyar Sultanovı. Bir qədər öncə 24 nömrəli futbolçu Ramazan Abbasov əvəzlədi, 16 Elnur Abdulov və 11 nömrəli futbolçu Cavid Hüseynov idi. Ramazan Abbasovun qapı qarşısına ötürməsi olur ki, qapçı topu əlinə buraxdı, Kanadaların qapçı qarşısına. Hücumunu davam etdirir, Elvin hər iki topu özündə saxlayır, bir qədər geri ötürmə verdi Ramazan Abbasov. Sağ şartı Elnur Abdulov topladı, Elnur Abdulovun qapı qarşısına ötürməsi və gol! Yəqin ki, zərbə indirəcək. Hakim işarəsi. Hələ ki, qapıya zərbə olmayıb. Hayır ki, Kanadalıların qapıya zərbəsi. Aqil Məmmədov bu episodda yaxşı oynayır. Partiyaya təhlükəli yerinə yetirdi qonaqlar zərbə zərbəsini. Hələ ki, top özündə saxlayır Ruslan Qurbanov. Sol canatda Şəhriyar Əliyev ötürmə verdi. Şəhriyar Əliyev gəlmə edəcəsində axı. Onun qapıya zərbəsi və gol! 2-0 Şəhriyar Əliyevdən gözəl gol. Kəz müdafiəçisi olmasına baxmayaraq Şəhriyar Əliyev hücuma qoşuldu və topu uzağa 9-a göndərdi. Çox ustalıqla qapıya zərbə indirdi Şəhriyar Əliyev, Ruslan Qurbanov. Bu episodda Azad Kərimov qonaqların səhvindən yararlana bilmir və oyunun baş hakimi görüşü başa vurur. Beləliklə, Hərbçilərdən ibarət Azərbaycan milli komandası dünya çempionatında, Hərbçilər arasında dünya çempionatında ikinci qələbəsini qazanır. 2-0 hesabı ilə komandamız Kanadanı məğlub edir.